Əziz izləyicilər, Rich Palace sizləri sevindirməkdə davam edir. Belə ki, günümüzdə toy məclislərinin hazırlığına xeyli vaxt sərf edirik. Rich Palace-ın sayəsində artıq qapı-qapı düşüb təşkilatçı, dekor, avtomobil axtarmağınıza gərək yoxdur. Rich Palace atəşfəşanlıq, şar, tüstü, fontan, 5 mərtəbəli tort, bəygəlin maşını, ev üçün dekor və ən əsası xına yaxtını sizlərə hədiyə edir. Ünvan: Neftçilər metrosu, Məhsəti Gəncəvi 139. Əlaqə nömrələri 012-370-40-39. Bütün mobil operatorlardan 735-72-72. Rich Palace.